الرحمن الرحيم والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. اللهم انفعنا بما علمتنا وعلمنا ما ينفعنا وزدنا علما. يشنج فصل قلت أخرج 15 15 hansı fəsil idi? Mövzu nə idi? Fəsil. Ayələr idi. Bəli, Araf surəsi. اَيُشْرِكُونَ مَا لَا يَخْلُقُ شَيْءٍ وَهُمْ يُخْلَقُونَ. Onlar özləri yaradılmış olduğu halda yaratmayan, heç bir şey yaratmayan, yaradılanı mı Allah'a şərik qoşurlar? İndi də 16-cı fəsil. 16-cı fəsil bu fəsil də ayə ilə başlayır. Və şeyx deyir ki, Bəb qavlillahi ta'alə Allah talan ayəsi Həttə idə fuzzi'an qulubihim Ta ki onların qəlblərindən çıxdı. Yəni, qəlblərinə keçdi, yəni mələklərin qəlblərinə, yəni Allah qorxusunun keçməsindən. Səbə surəsi 23-cü ayə Həttə idə fuzzi'an qulubihim qalu məzə qalə rabbukum Onların qəlblərinə keçir, yəni qorxu, Allah qorxusu və deyirlər ki, məzə qalə rabbukum, Rəbbiniz nə dedi? Yəni, onlar bir-birlərinə deyirlər ki, sizin Rəbbiniz nə söylədi? Qalul haq, deyirlər ki, haq söylədi və huvəl aliyyul kəbir. O uca və böyükdür. Əl-ali uca, yəni həm özü ucadır, zatı ilə, həmçinin sifətləri ilə Allah da ucadır. Əl-kəbir böyükdür. Və sonra hədis qeyd edir, hədis Səhih Buxarıda keçir. Əbu Hüreyrədən gələn hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, İzə qadallahu l-əmrə fissəməi Allah təala səmada bir işi hükm etdiyi zaman darabətil mələikətü bi əcnihətihə mələklər qanadlarını vururlar xudu'anın li qavlihi Allah təalanın sözünə kəlamına boyun əyərək tabi olaraq kəənnəhu silsilətun alə safvanin sanki o daş üzərində sığallıb, bərk qaya parçası üzərində vurulan zəncir kimi. Yənfuzum zəlik və bu da onlardan, yəni keçir, daxil olur qəlblərinə və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem bu ayəni oxuyur. Hətta idə fuzzi'an qulubihim qalu mədə qalə rabbukum ta ki onların qəlblərinə keçəndə fuzzi'a qorxudur, amma davamiyyətli olmayan, qəflətən olan qorxudur. Deyirlər ki, sizin Rəbbiniz nə dedi? Qalu haq deyirlər ki, haqqı söylədi. Haqqı dedi. Və huvəl aliyyul kəbir. O uca və böyükdür. Fəyəsmə'uhə mustariqus səm'i. Sonra Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, onu, yəni kulaq oğrusu eşidir. Yəni cinlər eşidirlər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem burada müstəriq, yəni ərəb dilində istərəqa qəflətən, sürətlə qapmağa uğurlama deyilir. Yəni qulaq uğrusu, yəni cinlər mələklərin sözünü uğramağa çalışırlar. Və müstəriqü səmi'i həkədə ba'duhu fəvqə ba'd. Və qulaq uğrusu da bu cür beləcə bir-birinin üzərində. Vasafahu Sufyan İbn-i Uyeynə, yəni Sufyan İbn-i Uyeynə hədis rabilərindən vəsf edir əli ilə fəharrafəhə və onu əyir əlini və bəddədə beynə sabi'i və barmaqların arasını aralayır. Yəni Peyğəmbər sallallahu aleyhi ve selləmin dediyini vəsf edir əlinə işarə ilə və sonra Peyğəmbər sallallahu aleyhi ve selləm buyurur ki fəyəsmə'ul kəlimətə fəyülqihə ilə mən təhtəhu və sözü eşidir yəni cin
eşidir mələklərdən bir sözü və ondan aşağıdakinə o sözü ötürür, atır. Thumma yulqiha al-axir ila man tahta. Sonra başqası ondan aşağıdakini atır. Hatta yulqiha ala lisanis sahir aw al-kahin. Ta ki o sözü sehirbazın və yaxud da kahinin dilinə atılır. Fərubbəmə ədrakəhu şihəbu qablə ən yulqiyəhə. Bəzən də yəni yandıran ulduz o sözü ondan sonrakini atmamış, ona çatdır, yəni onu yandırır. Fərubbəmə əlqahə qablə ən yudrikəhu. Bəzən də yəni yandırıcı ulduz ona çatmamış, o sözü ötürür, atır özündən aşağıdakinə. Fəyəkzibu məəhə miyətə kəzbətin, əv kizbətin. Və bununla, bu sözlə, səmadan işitən bu sözlə, 100 yalan danışır. Yəni bu sehirbaz və yaxud da kahin feyqalu və ondan sonra deyilir, yəni cemaat ondan sonra danışır deyir ki: "Əleysə qad qalənə yevmə kədə və kədə, kədə və kədə?" Məgər yəni bizə falan günü, falan falan şeyləri söyləmədi mi? Yəni o sehirbaz və yaxud da kahin feyusaddaqu bitilkal kəlimətil lati sumiyat minə səmai və o səmadan eşidilən bir kəlmə ilə o yalanlar təsdiqlənilir. Yəni Əl-Kəbir burada ayədə keçən Allah təala böyükdür. Yəni Zul-Kibriyə İbn Seymiyyə buyurur ki, Kibriyə yəni böyüklük sahibidir. Və bu da əzəmətdir hansı ki, o əzəmətə Allah təalanın əzəmətinə heç bir şey bərabər tay ola bilməz. Əl-Azimul lazi la a'za minhu. O əzəmətli Allahdır hansı ki, ondan daha əzəmətli başqa heç kəs yoxdur. Və sonra burada deyir ki, feyulqiha, yəni onu atır. Yəni cinlər bir-birinə ötürürlər. Cinlər bir-birinə ötürürlər və sanki bu ayə də buna işarət Allahla Cin surəsində hansı ki, cinlərin yəni söhbətini hikayət edir bizə. Və buyurur ki, وَأَنَّا كُنَّا نَقْعُدُ مِنْهَا مَقَاعِدَ لِسَّمِعِ Və biz də ondan, yəni bu vəhidən səmada oturardıq, eşidən məsafədə, eşidən yerdə. فَمَنْ يَسْتَمِعَ لَاَنَا يَجِدْ لَهُ شِهَابًا رَسَلًا İndi isə kim qulaq asarsa, dinləyərsə, onu yandırıb yaxan bir ulduz yaxalayar. Yəni, əvvəllər cinlər qulaq asırdılar, sonra Qur'an nazil olandan sonra Peyğəmbər s.ə.v gəldikdən sonra artıq səmanın söhbətlərinə qulaq asa bilmirlər. Və İbn-i Hüseyin Rəhmə buyurur ki, yəni cinlər yalnız dünya səmasına kimi qalxırlar, ondan yuxarı isə yəni keçə bilmirlər. Və bu hədis deməli Buxarıda keçir. Və sonra bir də hədis qeyd edir müəllif burada 16-cı fəsildə. Amma alimlər deyirlər ki, o hədis zəifdir. Yəni orada zəifdə, bu hədisdə sənədində olan müəyyən ravilərə görə, amma ümumiyyətlə bu kitabda şəriətin əslində müxalif bir hədis və yaxud dəlil yoxdur. Hədisdə Vasim Səmanından rəvayət olunur. Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur: İzə əradəllahu tealə ən yuhyə bil əmri. Əgər Allah təala bir işi, bir əmri vəhy etmək istəsə, təkəlləm bil vahyi, vəhy ilə danışar. Əxadəti səməvat minhu racfətən əv rəadətun şədidətun və bundan da səmalar titrəyər və yaxud da şiddətli titrəyiş götürər. Xavfən min Allahi əzzə və cəllə Allah təaladan qorxaraq. Ümumiyyətlə, Allah təalanın kəlam sifəti Allahın özünə layiq şəkildədir. Allah təalanın istəyinə bağlıdır. Allah təala istədiyi vaxt, istədiyi kimi danışır həqiqi şəkildə. Və bu da Qur'an ayələri və hədislərlə isbat olunmuşdur. Yəni, bəzi inkar edən firqələrə müxalif olaraq. Fəidə səmi ədəlikə əhlü səməvati sayıqu və xarru lilləhi succədən və bunu səmalar əhli etdiyi zaman bayılırlar və Allah üçün səcdəyə qapanırlar. Fəyəkunu əvvələ mən yərfə urasəhu Cibril və birinci başını qaldıran Cəbrail olur. Fəyükəllimuhu Allah min vahyi bimə ərad. Allah da istədiyi kimi vəhi ilə ona danışdırır. Thumma yamurru Cibrilu aləl mələikə. Sonra Cəbrail mələklərin yanından keçir. Kulləmə mərrə bisəməyin sələhu mələikətuhə. Hər dəfə səmanın yanından keçəndə o səmanın mələkləri ondan soruşur.
Deyirlər ki, mənə də qala Rabbuna ya Cibril, ey Cibril, bizim Rəbbimiz nə dedi? Və Cəbrail Aleyhisselam deyir ki, qala l-haqqa və huvəl aliyyul kəbir, haqqı söylədi və uca və böyükdür. Fəyəqulunə kulluhum mislə mə qala Cibril və onlar hamısı da Cəbrail dediyi kimi deyirlər. Fəyəntəhi Cibrilu bil-vahyi ilə həyfə əmrəhullah azzə və cəllə. Və Cəbrail də vəhyi Allah talanın əmr etdiyi yerə çatdırır. Lakin bu hədis zəifdir. Yuxarıda keçən hədis isə, yəni bu hədisin əvəzində, yəni kifayətdir ki, dəlil olaraq ki, cinlər bir-birinin üstünə yığılaraq dünya səmasına kimi qalxırlar ki, vəhidən bir şey uğurlamaq üçün, lakin bəzən onları yandıran ulduz yaxalayır, vurur və bəzən də o sözü ötürə bilir aşağı və o da sehirbaz və yaxud da kahinə ötürür. Sehirbaz da müəyyən insanlara, yəni müəyyən şeylərlə təsir edir, ya xəyalına və yaxud da insanın qəlbinə təsir edir. Kahin isə qeybdən xəbər verəndir. Hansı ki, kahin, qeybdən xəbər verən kahin adlanır. Lakin İbn-i Hüseyin necə ki buyurur, yəni cinlər ancaq dünya səmasına kimi çata bilirlər. Ondan yuxarı qalxa bilmirlər. Necə ki, Ənbiya surəsində Allah da buyurur, وَجَعَلْنَا السَّمَاءَ سَقْفًا مَحْفُوظًا Və biz də səmanı qorunmuş, hifz olunmuş bir tavan etdik. Və sonra Şeyh Səidi Rəhməllah buyurur ki, Allah təalanın bu kəlamı hətta idə fuzzi'an qulubihim ta ki onların qəlblərinə keçdi. Yəni fuzzi'an qulubihim, yəni qəlblərində qalmır. Bu da an hərfi cər, yəni onlardan keçir, yəni qəlblərindən keçir. Bu fəzə, bu qorxu qəlblərindən keçib gedir. Hansı ki qəflətən olan qorxudur. Və bu da tövhidin vacibliyinə və şirkin batilliyinə olan böyük dəlillərdəndir. Tövhidin vacibliyi və şirkin batilliyi. Və bu da Allah təalanın əzəməti, kibriya, yəni ucalığını bildirən dəlillərdəndir. Bu dəlilləri zikr edir. Hansı ki, Allah təalanın əzəməti və böyüklüyü qarşısında məxluqatın, yəni əzəmətli böyük məxluqatın böyüklüyü, əzəməti yox olur. Və hətta burada bildirilir ki, mələklər və uca aləm və həmçin aşağı aləm hamısı Allah təalanın əzəmətinə boyun əyir, təslim olur. وَلَا تَثْبُتُ أَفْئِدَتُهُمْ عِنْدَمَا يَسْمَعُونَ كَلَامَهُ Allah təalanın kəlamını eşitdiyi zaman onlar sabit qala bilmirlər. اَوْ تَتَبَدَّ لَهُمْ بَعْدُ عَظَمَتِهِ وَمَجْدِهِ Və yaxud da Allah təalanın bəzi əzəmət və ucalığı onlar üçün bildiriləndə. فَالْمَخْلُقَاتُ بِأَسْرِهَا خَادِعَةٌ لِجَلَالِهِ Bütün məxluqat, hamısı nə qədər böyük olsa belə Allahın ucalığı qarşısında boyun əyir. Allah təalanın əzəmətini, ucalığını, cəlalını etiraf edərək Allahın qarşısında boyun əyirlər. Ondan qorxurlar. Fəmən kənə hədə şənuhu fəhvə Rab. Və kimin də şanı, işi, yəni dəyəri bu cürdürsə, ki əzəməti qarşısında bütün məxluqat qorxur, boyun əyir, təslim olursa, mən Rəbb deyil odur. Yaradan odur. Və ibadətə layiq olan da odur. Ondan qeyrisi, həmdə, tərifə, şükrə, təzim olunmağa, ibadət olunmağa layiq deyil. İbadəti yalnız layiq olan Allahdır. Amin siva və mən siva və lisələhu min hədəl haqqı şeyun və Allahdan qeyrisinin bu məsələlərdən heç bir haqqı yoxdur. Yəni, ibadət olunmaq, təzim olunmaq, şükürə layiq olan yalnız Allahdır. Fəkəmə ənəl kəmələ mutlaq, necə ki, mütləq şəkildə kamillik, əzəmət, ucalıq və mütləq şəkildə gözəllik Allaha məxsusdur. Bütün hamısı bunlar Allaha məxsusdur və Allahdan qeyrisi də bunlarla vəsf oluna bilməz. Və qulluq da zahiri və batini, həm aşkarda və həmçin daxili qulluq da
hamısı Allah'a layiqdir. Allah da buna layiqdir. Əl-xasul ləzi lə yuşariku fi müşarikun bi vacihinə. Heç bir yolla Allah'a heç kəs bu məsələdə şərik ola bilməz. Və Şeyh Abdurrahman bin Hasan Əl-Şeyx deyir ki, Fətul-Məcid kitabında, yəni bu fəsildə zikr olunan ayələr və hədis həmçinin iqra edir o tövhidi hansı ki, bu tövhid Lə İləh İllallah şəhadətinə davət edir. Hansı ki, Lə İləh İllallah kəlməsi ancaq Allaha ibadətin layiq olduğunu bildirir. Fə innəl məlikəl azimən ləzi təsəqül əmləku min kəlamihi xəvfə minhu məhəvətən. Məlik olan Allah da hansı ki, əzəmətli olan Allah, o Allah ki, mələklər və başqaları Allahın kəlamını eşidərək qorxudan bayılırlar və onun kəlamını eşidərək titriyirlər. O Allah ki, sifətlərində, zatında kamildir, elmi və qüdrəti ilə kamildir. Allah da öz səltənəti ilə, izzəti və heç kəsə, heç nəyə mühtac olmaması ilə kamildir. Və bütün məxluqat hamısı Allaha mühtacdırlar. Və nüfuzu qadrihi və təsarrufi fihim li'ilmi və hikməti. Allah təala onları öz hikməti və ilmi ilə idarə edir. Əgər bütün bunlar Allaha məxsusdursa, nə şəriətlə, nə din baxımından, nə də ki ağılla, yəni Allah təalaya ibadətdə şərik qoşula bilməz. Allah təalanın yaratdıqları, yaradılmışlar Allaha şərik qoşulmağa layiq deyil. Fə keyfə yəcəlül mərbub rabbən vəl abd məbudən. Necə də yəni insan yaradılanı məbud edir, ilah edir. Amma Allah isə bu cür yəni yaradılanı, məxluqu təzim etdiyi kimi təzim etmir. Hanı deyir, müşriklərin, Allaha şərik qoşanların ağılları hardadır? Allah təala onların Allaha qoşduqları şəriklərdən uzaqdır, münəzzəhdir. Və Allah təala Məryəm surəsində buyurur, İn kullu mən fissəməvati vəl ardı illə ətir rəhməni abdə. Göylərdə və yerdə kim varsa Rəhmanın huzuruna bir qul kimi boyun əyərək gələcək. Ləqad əhsahum və addəhum addə. Allah təala and içir ki, onları bir-bir sayıb. Allah təala hamısının sayını bilir. Və kulluhum ətihi yevməl qiyaməti fərdə. Və onlar hamısı qiyamət günü Allahın huzuruna tək gələcək. Yəni, dünyadakı mal, dövlət heç nə olmadan. Nə mal, dövlət, nə oğul, uşaq, nə də ki, başqa. Ancaq insanın etdiyi əməllərdən. Əməllərdən başqa heç bir şey olmayacaq. Necə ki, Allah da başqa ayda buyurur, لَقَدْ جِئْتُمُونَ فُرَادَ كَمَا خَلَقْنَاكُمْ اَوَلَ مَرَّ Biz sizi ilk öncə yaratdığımız kimi siz tək olaraq gəlmişsiniz. فَاِذَا كَانَ الْجَمِيعُ عَبِيدًا فَلَمْ يُعْبَدْ بَعْدُهُمْ بَعْدُ فَلَمْ يَعْبُدْ Əgər hamı quldursa və Allahın huzuruna qul olaraq gələcəksə və bu dünyada ibadət eləmələri heç bir dəlilsiz, heç bir sübutsuzdur. Əksinə, bu dünyada yaradılan, əgər yaradılmışlara ibadət edirsə, bu yalnız rəy və özlərin ixtirası və sonradan ortaya qoyduqları öz fikirlərinə görədir. Və Allah təala ondan sonra rəsulları da ilk rəsuldan axırına kimi hamısını göndərib ki, onları bu şirkdən çəkindirmək üçün və Allahdan qeyrisini ibadətdən uzaq olsunlar deyə. Və burada Allah təala Əl-Əziz izzətlidir keçir. Yəni izzət sözü nədir? Allah təala Əl-Əziz adlarındandır. Və ümumi olaraq yenilməz güc-qüvvət sahibi kimi tərcümə olunur. Əl-Əziz İbn Üseymin Rəhmə buyurur ki: "Mümtəni'un ən yənələhu əhədun bisu." Yəni Əziz mənası odur ki, üç mənası var. Birincisi, birinci mənalarından, yəni mümkün deyil ki, kimsə ona bir pislik toxundursun. Əzizin mənalarından. Əziz. İkinci mənası,
ذو قدر لا يشاركه في أحد. Allah'la değer sahibidir, qədri, dəyəri böyükdür. Hansı ki, bu dəyərində, bu qədrində heç kəs ona şərik ola bilməz. Bu, əziz sözünün ikinci mənası. Necə ki, bunu İbn-i Qeym Rahimullah Nuniyyəsində bu mənalara qeyd edir. Və birincisi, Allah Təalaya heç kəs, heç bir pislik toxundura bilməz. İkincisi, Allah Təalanın dəyəri, qədri ucadır. Heç kəs ona bərabər ola bilməz, şərik ola bilməz. Üçüncüsü, Allah Təala məğlub edəndir, qahirdir. Yəni, əzizin mənalarından yəni, üçünü də İbn-i Seymin Rəhmanullah burada yəni, qeyd etmişdir. 16-cı fəsil bitdi. Mən bilən bəhsdən. Sonra gəlir şəfaət, fəsli şəfaət biraz uzundur.